Cabbar, dilediğini zorla ettirmeye qadir olan. O Allah ki, ondan başka ilah yoxdur. Məlikdir, Qüddusdur, Salamdır, Mömindir, Mühəyyimdir, Əzizdir, Cabbardır, Mütəkəbbirdir. Allah müşriklərin şirk qoşduqlarından çox ucadır. Allaha qarşı böyüklənməyin, ona təslim olmamağın arxasında insanın özünü Allahdan müstəqil varlıq olaraq görüb, sahib olduğu bəzi xüsusiyyətlərin özündən qaynaqlandığını zənn etməsi, buna görə də özünə mənlik verməsi dayanır. Halbuki bu, səhv məntiqdir. İnsan biraz düşünsə, bu dünyaya öz iradəsi ilə gəlmədiyini, həyatının nə vaxt sona çatacağını bilmədiyini, sahib olduğu fiziki xüsusiyyətlərin öz seçimi ilə özünə verilmədiyini rahatlıqla görə bilər. Öz bədəni də daxil olmaqla, sahib olduğu hər şeyin keçici olduğunu və sonunda yox olacağını anlayar. Bütün bunlar insanın tamamilə aciz olduğunun, heç nəyin özünə aid və öz idarəsi daxilində olmadığının açıq dəlilləridir. Əgər bir az daha düşünsə, bu dəlillərin saysız hesabsız olduğunu görə bilər. İnsanın bütün bu gerçəklər qarşısında özünü yaradan Rəbbinə qarşı böyüklənməyə cəhd etməsinin nə qədər ağılsız hərəkət olduğu aşkardır. İnsan Allahın böyüklüyünü, hər şeyi yoxdan yaratdığını, insanların sahib olduqları bütün imkan və xüsusiyyətləri verənin Allah olduğunu, dilədiyi anda da hamısını geri ala biləcəyini, bütün canlıların ölümlü olduğunu, tək baqi olanın Allah olduğunu qəbul edib, gerçək sahibinə təslim olmalıdır. Çünki Allah özünə qarşı haqsız yerə böyüklənən, acizliyini bilməyən və üz çevirən hər kəsə, dilədiyi zaman məcburən boyun əydirməyə qadir olandır.